Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Vətən müharibəsində topçu Vüsal kimi tanınan qəhrəman əskərimiz Vüsal Şahkərimov həqiqi hərbi xidmətini başa vuraraq boya-başa çatdığı Xaçmaz rayonunun Qusarçay kəndinə geri dönüb. O, bundan sonra Fövqəladə Hallar Nazirliyində çalışacaq. Burada işləmək onun uşaqlıq arzusudur. Vüsala digər nazirliklərdən iş təklifi gəlsə də, oğlum FHŞ-də işləməyi seçdi, İslam Şahkərimov oğlunun yeni işindən danışarkən deyib. Oğlum hələ hərbi xidmətdə olanda ona iş təklif etmişdilər. Mən evimizə gələn nazirlik işçilərinə Vüsalı gözlədiyimizi və onun seçim edəcəyini bildirdim. Sağ olsunlar, oğlum geri dönəndən sonra da iş təklifini qüvvədə saxladılar. Vüsal iki dəfə Bakıya gəlib, General-Mayor Hikmət Abbasov onu qəbul edib. Yaxın zamanda işə qəbulu ilə bağlı əmri çıxacaq. Bu yaxınlarda Nazir Kəmaləddin Heydarovun da onunla görüşəcəyi gözlənilir. Müdafiə Sənayesi Naziri Mədəd Quliyev də onu nazirlikdə işə dəvət etmişdi. Daha sonra Xaçmaz rayon polis şöbəsinin rəisi müavini də bizə gəlmişdi. Ancaq oğlumun seçimi FHŞ-ın olduğu qəhrəmanın atası deyir. Qeyd edək ki, Vüsal Şahkərimov ötən gün 20 yaşına qeyd edib. O, vətən müharibəsində Füzuli, Cəbrayıl, Qubadlı ərazilərində döyüşüb və Şuşada xidmətini davam etdirib.